Rusiya Fövqəladə Hallar Nazirliyindən Laçın dəhlizi ilə bağlı açıqlama. Laçın dəhlizində Rusiya sülhməramlı kontingeni tərəfindən patrol xidməti davam etdirilir. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Humanitar missiya çərçivəsində Rusiya Fövqəladə Hallar Nazirliyinin Dağlıq Qarabağdakı səfərbər edilmiş qrupunun mütəxəssisləri Laçın aşırımında növbəçi vəzifələrini davam etdirirlər. Bugünə qədər agentliyin xilas ediciləri demək olar ki, 20 hadisədə yardım göstəriblər deyə açıqlamada qeyd olunub. Bildirilib ki, patrol xidməti əməliyyat qrupları tərəfindən xüsusilə əlverişsiz hava şəraitində mümkün fövqəladə halların qarşısını almaq və aradan qaldırmaq məqsədi ilə aparılır. Xilas edicilər avtomobillərin boşaldılmasına və yedəklənməsinə kömək edirlər. Həmçinin izahlı danışıqlar aparırlar. Qeyd edək ki, Laçın nəqliyyat dəhlizi Dağlıq Qarabağa aparan əsas yoldur.